Herkese selam, Müslüman Abdullah. Bugün size CNTG'nin tahtını edeceğim. Bu depreyik nedir, ne dedi, ne şirin, hamz hakkında mühammat edin, ben çalıştım. Daha çok da depreyikten gelmesi yorum atıra bunu verebilirim, ben yerden çakmayın. CNTG piyasaya yeni çıkmış, herkese çok ama çok potansiyel var, Gemcoin'lerden biridir. Ben bugün size bunu niye almalıyım ve ne zaman alabilirim, bunların hamısını bir göstereceğim. Bu videoyu yatırım tövbesi vermiyorum, sadece özümün sevdiğim bir projektin informatik faktörü videosunu seçeceğim. Eğer siz de sevseniz, beğenseniz, yatırım edebilirsiniz. Bu sizin özünüze bakın, gelince de etrafı izah. Web sitede daha sonra karşımda bir sayfa, size burada Welcome to CNTG, yani Pelenç sayfasına hoş geldiniz. Məlumat edilir. Burada bizim Pelengin gələcəkdə hədəflərindən, öz profesionallarından və s. hər şeydən bəhsdir. Daxil olub biz də bunu detallı incələyə bilərik. Amma incələməzdən əvvəl gəlin keçək VIP saytı tam incələyək. Daha sonra keçək qrafiki və s. incələyək. Burada Punksoft-un almaq linki veriblər və Pukko ilə bunun qrafikına baxa bilərik. Biraz daha aşağı indi bunların özlərini biraz smart chain ağında olduğunu və Dexula və s. listələndiyini gələcəkdə Genko və CoinMarket Capital listələnəcəklər haqqında söhbət gedir. Burada daxil olub incələyə bilərsiniz. Bu iki platformada listələndikdən sonra həqiqətən çox kişi X-lər verə bilərlər. Burada bunların haqqında məlumat var və burada BEV-in həm basit olduğunu, tam olaraq güvənli olduğunu, strong committee-ni, yəni committee-ni kifayət qədər güclü olacağını və committee fikirlərini önəm verəcəklərini deyirlər. Burada liquidity və birlikdə olduğunu deyirlər. Sonra BSC skanını daxil olub yoxlaya bilərik və burada anti-dump sistemi var ki, mən bunu həqiqətən çox bəyəndim. Bu sistemin əsas yaxşı tərəflərindən biri odur ki, dostlar, bu sistemdə 2%-dən çox heç kim hold edə bilməz. Bu da dostlar dumpun qabağını alır. Yəni heç kim bir valetdə 10% alıb, daha sonra satanda bütün qiymətləri yenə yerisini eləməz. Bu da çox qəşəng tərəflərindən biridir. Burada sosial media hesabları və Telegram səhifəsi verib və burada linkdən görüb daxil olub bunların LP-sinin kitdə olduğunu görə bilərsiniz. Burada token haqqında məlumat var. Token isə gördüyünüz 80 trilyon sayı var və max valet 1% deyir göstərir. Burada max TN də 1% nə olduğunu deyir və tax fee-sinin 8% olduğunu. Topun 4% marketingin 4% likvid üçün ayrıldığından söhbət gedir. Burada Punksoft üçün bir daha link qoyublar. Aşağı indi burada görürsünüz Pelengin gücündən danışırlar və bu onların öz şüarları dostlar. Bu şüarı Telegramda vəsələ paylaşaraq bu proyekti adam seçə bilərsiniz və daha çox insan proyekt haqqında məlumat olduğunu deyə bilərsiniz. Burada necə almaq olar? Bunun haqqında məlumat edirsiniz. MetaMask-ınızı yaradırsınız, MetaMask-a BNB yükləyirsiniz, daha sonra Valeta Connect edirsiniz, daha sonra swap edib alırsınız dostlar CNTG-ri. Burada roadmap mapləri haqqında məlumat edirsiniz. Market başlayıb, committee başlayıb, roadmap mapləri, website qurulub, committee düzəldilir dostlar. Amma keçiləcək BSD trading olacaq, CoinGecko-da listələnəcək, CoinMarket Cap-da listələnəcək, influencer market cap olacaq, daha sonra giveaway ilə keçiləcək, daha sonra partnershiplər olacaq, marketing olacaq, komanda böyüdüləcək, daha sonra website yenidən dizayn olunacaq, testing olacaq və roadmap map yeniləcək. Aşağı indikdə gördüyünüz kimi burada bunların öz committee-sinə qatılmaların linkini veriblər və burada sözü Telegram və Twitter hesablarının linkləri. Gəlin indi keçək CNTG-nin öz qrafikinə baxaq. Qrafiki yeni gəlib və dostlar gördüyünüz kimi düşüş qalxış normal olsa listələndikdən sonra çox kişi olub. Belə bir düşüş qalxış var. Burdan olsa yeni bir ATH gələ bilər. Haradasa bu səviyyələrə gördüyünüz kimi 9 və s. 1 deyə bilərik dostlar. Bir səviyyəyə yenidən qayıda bilər. Burada market cap-ın çox az olduğunu, 3000 dollar sadəcə market cap-ın olduğunu görə bilərik. Bu həqiqətən çox yaxşı alım fürsətidir dostlar. İndi aldıqdan sonra bu market gələcəkdə bu proyekt 400 min dollar bir market cap-a ulaşsa ki, elə böyük bir hədəf deyil dostlar. Sizin coininiz avtomatik 100x etmiş olacaq. Burada trade bölməsini ala bilərsiniz. Trade edib tıklayırsınız və daha sonra burada nə qədər alacaqsınız? Tutaq ki, maksimum alacaqsınız. Maksimum alandan sonra sizə toplamdan veriləcək TX sahibi bölürsünüz. Swap-a tıklayaraq bir dəfə rahat bir şəkildə ala bilərsiniz. Mən davam edəcəm videodan sonra özüm almağa fikirləşirəm dostlar. Tam olaraq keçək bir məbləğdə bu coin-i alıb əldə edəcəm. Bunu Punksoft-dan da rahat bir şəkildə ala bilərsiniz. Bu qədər sadə. Burdan çıxa bilərəm artıq gəlin keçək bunların öz sosial media hesablarını incələyək. Twitter hesabları ilə davam edək. Twitter hesabları da kifayət qədər aktiv istifadə olunan normal Twitter səhifələrindən biridir. Mən videonun əvvəl qısa bir şəkildə göz gəldirmişdim. Yeni olduğu üçün dostlar bəzi qüsurları var, amma bu da yenidən olduğu üçün aradan qaldırılacağına əminəm. Siz də daxil olub öz gözünüzlə baxıb incələyə bilərsiniz. 24 dənə takipçiləri var və bir dənə fərdi takip edirlər. Follow atıram, aşağı indirəm bunların tweetlərini görməsin. Gördüyünüz kimi Punksoft listələri və 16 saat əvvəl belə bir post atıblar. Bunların öz ruhatlarını görə bilərsiniz. Burada gördüyünüz kimi Elon Musk'ın Pelenç tweetinin özlərini götürüb. Yəni həqiqətən çox qəşəng bir şey idi. Yəni bunu fikirləşib eləməkləri möhtəşəmdir. Aşağı indi burada gördüyünüz kimi bunların öz Dexto olan token olaraqlarını görürlər. Yəni bunların da haqqında məlumatlar var. Daxil olub siz də bunları bir-bir incələyə bilərsiniz və bunların ownership-in yararlılığını da görə bilərsiniz. Artıq buradan çıxa bilərəm. Telegram hesablarını incələyəcəm. Yəni bir dəfə basıb yeni səhifədə CNTG Telegram səhifəsini açıram. Burada gördüyünüz kimi bizə belə bir bot verir. Bu bot üçün tap to verify deyirsiniz və bu qrupa qatıla bilərsiniz dostlar. Mən qrupa qatılmışam. Gəlin araşdırma yerinə CNTG yazım və gördüyünüz kimi bu bizim qrupumuzdur. Qrupda aynı zamanda söhbət edilir və unbound dileyən vəsait atdılar. Daxil olub siz də bunlara baxa bilərsiniz. Adminlərə vəsait görə bilərsiniz. Gördüyünüz kimi belə bir YouTube kanalına reklam veriblər. Artıq başqa adamlara da reklam verməyə başlayırlar. Bu aktiv söhbətdir. Sizin hər hansı bir sualınız varsa daxil olub verə bilərsiniz. Burada isə tam olaraq aktivdirlər və hər kəs öz işində çox yaxşı yerdir. Bu günlük bu qədər. Ümidvaram bəyənmisinizdir. Bəyənirsiniz, bəyən tuşuna basmağa, kanalıma abunə olmağa və daha çox belə projektlərin gəlməsi yorum atıb bunu mənə bildirməyi yaddan çıxartmayın. Əlimdən gəldiyi qədər tam olaraq sadəliklə başa salmağa çalışdım. Ümidvaram ki, başa düşmüşsünüz. Sağ olun, sağ olun. Gələcək həftə görüşəndə özünüzə yaxşı baxın. Sağ olun.